Bismillahirrahmanirrahim. İnnel hamdelellahi nahmeduhu ve nestaînuhu ve nestağfiruhu ve na'ûzu billahi min şurûri enfüsinâ ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille lehu ve men yudlil fela hâdiye leh. Eşhedü en la ilâhe illallah vahdehu ve la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûluhu emmâ ba'd. Aziz muhterem müslümanlar, Allah subhanahu ve taala'nın isimleri barisinde olan dərslərimiz davam edir və müqəddimədən sonra artıq Allah Subhanahu və Taala'nın isimlərinə keçid alırıq və o isimlərdən deməli birincisi Allah və İlah ismi barəsində danışacaq. Birinci növbədə onu deyək ki, ümumən Allah ismi, Rəbb ismi və Rəhman ismi elə isimlərdir ki, Allahın adları bu adlara qayıdır və bu adların ətrafında dövr eləyir. Allah ismi uluhiyyət sifətlərini, Rəbb ismi rububiyyət sifətlərini, Rəhman ismi isə yaxşılıq, səxavətli, ehsan sifətlərini əhatə eləyir. Baxsaq görərik ki, deməli, adların mənaları bu adların üzərinə dövr eləyir və qeyd etdiyimiz bu üç ad da Quranın anası olan Fatihə surəsində cəm olmuşdur. İbn Qayyim rahimehullah Mədarüc Səlikində buyurur ki, Fatihə surəsi deməli özündə ən önəmli uca tələbləri yəni özünə almışdır. Ən tam formada özünə almışdır. Və məbudu öyrətməkdə üç ad vasitəsilə bunu bizə çatdırmışdır. O adlar da Allah, Rəbb və Rəhman adlardır. İyyəkə nəbudu, yəni yalnız sənə ibadət edirik uluhiyyəti üzərində. İyyəke nəstəyin, onun rububiyyəti üzərində məbni olunmuşdur və sıratın müstəqimi hidayət tələbi isə rəhmətinin üzərində, yəni onun rəhməti sayəsindədir. Onun tərifləməyə layiq olması özündə üç şeyi cəm eləyib. Uluhiyyətində, rububiyyətində və bir də rəhmətində. Bunlara görə o, Aləmlərin Rəbbi Allah Subxanahu ve Teala təriflənir. İlk danışmaq istədiyimiz ismi isə Allah Subhanahu ve Taala'nın Allah ismidir. Bəzi elməni buyurmuşdur ki, bu ad ən əzəmətli adlardandır. Hansı ki, dua edilsə cavab verilər, istədildikdə istənilən verilər. Deməli, bu adın xüsusiyyətlərindən bütün adların əslidir. Necə ki, Allah Subhanahu ve Taala buyurur: "Vəlillahi l-əsmaul husna fəd'uhu biha." Həqiqətən də Allahın gözəl adları vardır, o adlar ilə ona dua edin. Ona görə deyiləndə fikir versək görərik ki, yəni biz deyəndə deyirik ki, Rəhman, Rəhim, Razzaq, Raziq və s. və ilaxır, bunlar Allahın adlarındandır. Amma görməzsən ki, kimsə desin ki, Allah adı Rəhman adından, Rəhim adından və Raziq adındandır. Əksinə, bütün adlar hamısı qayıdır. Yəni, deyiləndə deyilir ki, bu adlar Allahın adlarıdır. Və ikinci xüsusiyyətlərdən isə bu adla çağırılanda əlifləm bu addan düşmür. Əsr kimi bu adda qalır. Amma başqa adlarla çağırılanda əlifləm hərfi o adlardan düşür. Məsələn, ya Allah çağıranda insan baxsa görər ki, bu adda əlifləm hərfləri əsr kimi qalıb. Amma məsələn, Rəhmana gəldikdə isə Yə Əl-Rəhmən yazılır, amma nida edildikdə isə avtomatik olaraq əlifləm düşür və olur Yə Rəhmən, Yə Rəhim, Yə Əziz, Yə Cəbbər və s. və ilaxır. Üçüncü xüsusiyyətlərindən bu adın, bütün zikirlər bu adla bağlıdır. Elhamdülillah, Lə İləhə illallah, Subhanallah, Lə Həvlə və Lə Quvvətə illə billəh, Həsbunallahu və ni'mal vəkil, inna lillahi və inna ileyhi raciun. Və bu kimi dualar və zikirlərə biz baxsaq, görərik ki, bunların hamısında Allah ismi keçir. Və bu adın dördüncü xüsusiyyətlərindən Quranda ən çox kəsən addır. Bu ad Quran-ı Kərimdə 2200 dəfədən çox Quranda keçib və bu heç bir adda yoxdur. Və həmçinin də 33 ayəni Allah Subhanahu ve Taala bu adla açıb. İbn Qayyim rahimehullah bu ad barəsində 10 ləfzi xüsusiyyətdən danışır və sonra isə deməli bu adın mənəvi xüsusiyyətlərindən danışanda
Buyurur ki, bu adın mənəvi xüsusiyyətlərinə gəlincə isə bəşərin ən şərəflisi, ən elimlisi, ən üstünü Allah Resulü sallallahu aleyhi ve sellem öz hədisində deyib: "Lə uhsitənə ən aleykə əntə kəmə ətnitə alə nəfsik." Mən səni layiqincə tərif edə bilmərəm, sən özünü özünü tərif etdiyin kimsən. Və insan necə onu yəni tərif edib qutara bilər ki, və mütləqən olaraq bütün kamilliklər və bütün təriflər, bütün həmdlər, bütün sənalar, bütün əzəmət, bütün izzət, gözəllik, xeyir, ihsan, səxavətli, yaxşılıq, lütf ondandır və hamısı ona qayıdır. Bunlar hamısı ondandır və hamısı ona qayıdır. Ona görə də əgər buyurur ki, rahimuhullah, əgər bu ad az bir şeydə çəkilərsə, Allah subhanahu wa ta'ala onu çoxaldar. Qorxan anında çəkilərsə, Allah qorxunu aradan qaldırar. Sıxıntı anında çəkilərsə, sıxıntı aradan qalxar. Kədər anında çəkilərsə, kədər aradan qalxar. Və insan sıxıntı anında yenə onu çağırarsa, sıxıntısı aradan qalxar. Və zəif onu çağıranda, qəlbini ona bağlayanda, aləmə Rəbb olan Allaha, Allah ona qüvvət verər. Və zəlil Allahı çağıranda Allah ona izzət verər. Və fəqir kasıb Allahı çağıranda Allah ona zənginlik verər. Və həmçinin də məğlub olan Allahı çağırdıqda Allah ona qələbə verər. Və bu adla, yəni insan bu adla çağıranda Allahı bərəkətlər inir. Və həmçinin də pisliklər insandan uzaq olur və yaxşı şeylər insana tərəf gəlir. Amma İbn Qayyim sözünü burada bitirir, amma bu adın yəni mənasına gəldikdə isə bu adın əsli ilah ismi, ilah adındandır. İlah kəlməsindəndir. Yəni onun mənası yəni ibadət olunan, qulluq olunan. Həmçində İlah da Allah subhanahu wa ta'alanın gözəl adlarından bir addır. Gözəl adlarından olan bir addır. Necə ki Allah subhanahu wa ta'ala buyurur ki, Quran-ı kərimdə bu isim barəsində وَاِلَٰهُكُمْ اِلَٰهُمْ وَاحِدْ لَا اِلَٰهَ اِلَّا هُوَ الرَّحْمَنُ الرَّحِيمُ Sizin məbudunuz tək olan ilahdır. Ondan başqa məbud yoxdur. Mərhəmətlidir, rəhimlidir. Həmsə Allah azə və cələ başqa ayda buyurur ki, وَمَا اُمِرُوا اِلَّا لِيَعْبُدُوا اِلَٰهُمْ وَاحِدَ لَا اِلَٰهَ اِلَّا هُوَ Subhanahu amma yushrikun. Halbuki onlara ancaq tək olan ilaha ibadət etmək əmr olunmuşdu. Ondan başqa haqq məbud yoxdur. O bunların şərik qoşduqları şeylərdən uzaqdır. Ona görə yəni Allah kəlməsi barəsində ən gözəl yəni hər şeyi özündə cəm etmiş bir formada yəni bu adın mənası barəsində danışan İbn Abbas radiyallahu anh olmuşdur. O buyurur ki, İbn Abbas radiyallahu anh Allah bütün məxluqatı üzərində uluhiyyət və ubudiyyət sahibidir. Və həmsində İbn Cəvir Tabar rahimuhullah bunu öz təfsirinə gətirir və deməli biz əgər buna baxsaq İbn Abbasın yəni Allah ismi barəsində verdiyi əgər təfsirə baxsaq, görərik ki, burada iki şey cəm olunub. Biri uluhiyyə, ikincisi isə ubudiyyə. Uluhiyyə, yəni Allah ilə bağlı olan tərəfi bu ismin ki, həqiqətən də Allah Subhanahu wa Taala tək ilahdır. Ondan başqa ibadətə layiq olan heç bir məbud yoxdur. Və həmçinin də uluhiyyət vəsfi Allah Subhanahu wa Taala'nın Allahın Allah isminə dəlalət edir. Allahın Allah ismindəndir. Və Allah ləfsinə dəlalət edir. Deməli Allah isminin vəsflərindən biri nədir? Uluhiyyətidir. Necə ki, məsələn,
Necə ki, məsələn, onun elmliyi əlim adına, əlim ləfsinə dəlalət etdiyi kimi. Yəni, onun əlim adının vəsfi, əlim adının vəsfi elmlikdir. Və həmçində əziz adının vəsfi, yəni vəsfi izzətdir. Və həmçinin də rəhim adının vəsfi rəhmətdir və sər veləxir. Allah Subhanə və Teala uluhiyyət sahibidir və həmçinin də dedik ki, Allah isminin vəsflərindən biri uluhiyyətdir. Onun yəni ilahlığıdır, tək bir ilah olmasıdır. Ona görə də yəni tək bir ilahdırsa, deməli bu yəni bu tərəfdən onunla heç bir kəs şərik ola bilməz. İlahlıqda heç bir kəs şərik ola bilməz. Heç bir vəzifədən heç kim ona şərik ola bilməz. Çünki uluhiyyət vəsfi bütün kamillik, ucalıq, əzəmətlik, gözəllik, rəhmət, yaxşılıq, səxavətlik vəsflərdir. Ona görə bunlar hamısı Allah Subhanahu wa Taala'ya aiddir. Ona görə bu sifətlərə görə, bu sifətlərə görə, qeyd etdiyimiz şeylərə görə o tək ilah seçilməyə layiqdir. Buna görə də elə bunun üçün də qulluq ancaq və ancaq onun olmalıdır. Və ona o tək ilah seçilir. Çünki bütün əzəmətlik, bütün ucalıq vəsifləri hamısı ona aiddir. Və o ilah seçilir. Çünki o qəyyumluğunda, rəbliyində, məlikliyində, sultanlığında təkdir. O ilah səsidir, çünki o rəhmət insanlara qarşı rəhmət etməsində və nemətləri insanlara çatdırmasında batınən və zahirən bütün məxluqatına bunları çatdırmasında təkdir. Və o ilah tək ilah səsidir, çünki onun elmi, hikməti, yaxşılığı, rəhməti, qüdrəti, izzəti hər şey əhatə etmişdir. O ilah səsidir, çünki o zənginliyində mütləqəndir bütün vəzihlərdən və hər bir kəs bütün məxluqat, bütün vəzihdən, bütün vəzihlərdən ona möhtazdırlar və heç bir kəs, heç bir məxluq əbədi yaşamır və hamısı ona möhtazdır və hamısı ona möhtazdır o şeydə ki, onların bu dünyaya gəlməsində və onların yəni işlərini səhmana salmasında hamısı Allaha möhtazdır və ruzilərinin onlara gəlib çatmasında və bütün ehtiyaclarında ən əzəmətli ehtiyaclarında, ən böyük ehtiyaclarında, ən çətin anlarında Allaha ehtiyacları var. Allaha möhtazdırlar. Ona görə də bunun üçün aləmlərin Rəbbi olan Allah uluhiyyət sifətlərini özündə cəm etmiş bu isim və Allah Subhanahu wa Taala buna görə ibadətə layiq olan tək odur. Ona ibadətdə heç kəsə şərik qoşmaq olmaz. Və sonra isə ikinci tərəfi isə bu ismin ikinci vəsfi isə birinci dedik uluhiyyə və ikinci isə ubudiyyə qulluq, qullarla aid olan vəsfidir. Və qullar ona ibadət edirlər, ona qulluq edirlər, ona boyun əyirlər. Onu özlərinə ilah tutublar. Çünki Allah Subhanahu wa Taala buyurur ki: "Və huvəllədi fis-səmâi ilah və fil-ardı ilah." Göydə də məbud, yerdə də məbud yalnız odur. Yəni səma əhli, göy əhli istər istəməz onun qarşısında, onun əzəməti qarşısında diz sökür və onun əzəməti qarşısında və onun heç bir iradəsi və istəyi olmadan heç kəs, Rəhmanın qulları, heç kəs hərəkət edə bilmir və ona görə də bilirlər ki,
Allah'ın iradesi ve isteği olmasa onlar öz isteklerini, iradelerini hayata keçirə bilmirlər. Ona görə də bunun üçün çalışırlar ki, Allah'a həqiqi qul olsunlar. Yəni sözlərində, feillərində bunu gerçəkləşdirsinlər. Və həmçində biz baxsa Allah Subhanahu Taala öz kitabında bir çox yerlərdə deməli bir çox ayələrdə ilahlıq və bir də qulluq barəsində bizlərə öz kitabında bildirib. Necə ki o buyurur ki, məsələn Taha surasının 14-cü ayəsində İnnəni ənəllahu la ilahə illə ənə fəəbudni və əqimiz salatı li zikri. Həqiqətə mən Allahım, məndən başqa ibadəti layiq, heç bir məbud yoxdur. Mənə ibadət et və məni xatırlamaq üçün namaz qıl. Başqa bir ayda və mə ərsənə min qabləkə emin rəsulun illə nuhi iləyhi ənəhu la ilahə illə ənə fəəbudun. Səndən əvvəl elə bir elçi göndərməmişik ki, ona məndən başqa ibadət layiq olan heç bir məbud yoxdur, mənə ibadət edin deyə vəhiy etməyək. Və bu kimi ayələr Quran-ı Kərimdə çoxdur. Allah Subhanahu wa Taala bu ayələrə diqqət yetirsək, görərik ki, birinci ilahlığını və sonra da bununla birlikdə ona qulluğu bizim nəzərimizə çatdırıb. Və sonra isə Rəbb ismi barəsində, Rəbb ismi Quran-ı Kərimdə ən əzəmətli isimlərdən biridir. Və Quran-ı Kərimdə bir çox yerlərdə bu isim barəsində Allah Subhanahu Taala danışıb. Və bu isim 500 dəfədən çox Quran-ı Kərimdə yəni keçib. Məsələn, onlardan yəni biri Fatihə surəsində Elhamdülillahi Rabbil Aləmin. Həmd olsun aləmlərin Rəbbi olan Allaha. Başqa bir ayədə isə qul inna salati və nusuki və məhyayi və məmati lillahi rəbbil aləmin. Deyə mənim namazım da, qurbanım da, yaşayışım da, ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Və Rəbb kəlməsinin Rəbbin mənası isə yəni bütün məxluqatı üzərində yaratmaqda, mülk sahib olmaqda və bu mülkün idarəsində rububiyyət sahibidir. Rububiyyət sahibi odur. Və bu deməli bu isim o isimlərdəndir ki, bir məna yox, bir neçə mənaya dalalət edir. Məsələn İbn Cərir At-Tabari rahimehullah buyurur ki, Rəbb sözü Ərəb dilində bir çox mənaları var. Yəni itayət ondan ağa onu Rəbb olaraq çağırırlar. İslah edici kişi Rəbb olaraq çağırılır. Bir şeyin maliki, sahibi Rəbb olaraq çağırılır. Və s. və ilaxır. Və ona görə də lakin Allah Subhanahu wa Taala'nın Rəbbliyi elə bir Rəbbdir ki, və bu Rəblikdə onun heç bir bənzəri, heç bir şəriki, heç bir tayı bərabəri yoxdur. Və heç bir tayı bərabəri yoxdur. Və həmçinin də İbn Əsir Rahimullah buyurur ki, Rəbb kəlməsi lüğətdə bir şeyin sahibi, ağa, tərbiyəçi və s. və laxır, yəni bunlara, yəni bu kimi şeylər, yəni lüğətdə Rəbb olaraq deyilir bunlara. Lakin yəni tək olaraq kiməsə, yəni konkret olaraq Rəbb ismi ilə həmən şəxs Rəbb ismi ilə çağırılmır. O tək isim yalnız Allah Subhanahu wa Taala aiddir. Rəbb ismi təklikdə Allah'a aiddir. Amma Yəni başqalarında isə məsələn deyiləndə deyilir ki, filan şeyin Rəbbi, burada da işte, təbii ki, məqsəd lüğəvi mənadır. Yəni filan şeyin sahibi, filan və s. və laxır. Və həmçinin də Rəbb ismi İbn-i Qayyim rahimehullah
deməli Rəbb ismi barəsində Bədəl Fəvaiddə buyurur ki, rahimehullah, Rəbb odur ki, Qadir, Xaliq, Əl-Bəri, Əl-Musavvir, Əl-Həy, Əl-Qayyum, Əl-Əlim, Əs-Səmi, Əl-Basir, Əl-Muhsin və həmisinin də yəni İbn-i Qeym rahimehullah gətirir Rəbb həqiqətən Rəbb yəni kimdir və həqiqi Rəbb kimdir? Buyurur ki, o Qadir, Xaliq yəni və həmçinin də yəni yoxdan yaradan, surət verən, əbədi, qəyyum olan, elmli, eşidən, görən, həmçində verən, alan, önə çəkən, arxaya çəkən, istədiyini azdıran, istədiyini haqqa yönəldən, istədiyini bədbəxt, istədiyini xoşbəxt edən, istədiyini izzətli, istədiyini zəll edən və hə bu kimi yəni bunlar hamısı onun rububiyyətinin mənalarındandır ki, rububiyyətinin mənalarındandır. Və sonra da deməli Allah Subhanahu Wa Taala rububiyyəti bütün aləmi şamil eləyib, hansı ki o bütün məxluqatı tərbiyələndirib öz nemətləri ilə, həmçinin də öz istəyi ilə və qüdrəti ilə onları yaradıb, onları icad edib, ehtiyacı onların ehtiyacı olduğu şeyləri onlara çatdırıb və bütün məxluqa onlara layiq olan şeyləri onlara verib və həmçinin bütün məxluqu yəni ona lazım olan yeri onlara yönəldib və sərvəl axır və həmçinin Allah Subhanahu Taala onları yəni ən kamil bir formada onları tərbiyələndirib və bu nemətlər vasitəsilə onları tərbiyələndirib və Allah Subhanahu Wa Taala'nın yəni bu tərbiyəsi və rububiyyəti iki növdür. Birinci am rububiyyət, ümumi rububiyyət, rububiyyətdir ki, bu bütün məxluqu şamil eləyir. Günahkar, salih, mümin, kafir, xoşbəxt, bədbəxt, azğın, doğru yolda olan və həmçinin də və sərvəl axırı bunların hamısını Allah Subhanahu Wa Taala Allah bunları yaratmağı ilə yəni yaratmağı ilə, ruzi verməyi ilə onları tərbiyələndirib və həmçinin yəni onun Allah Subhanahu Wa Taala onlara qarşı olan o tərbiyəsi, onlara ruzi verməsi, onları yaratması və həmçinin də yəni öldürməsi, diriltməsi və həmçinin də yəni çətinlikləri onların üzərindən qaldırılması və çətinlikdə olanlara yəni çətinlikdə olanları çətinlikdən qurtarması. Və bu barədə yəni Allah Subhanahu Wa Taala buyurur ki: "Yəsəluhu men fis-semawati vəl-ard kullu yawmin huwa fi şan." Göylərdə və yerdə hər kəs ehtiyacı olan şeyi ondan diləyir. O hər gün bir işdədir. Amma xas tərbiyə isə, xüsusi tərbiyə isə onun övliyalarına olan tərbiyəsi, bəsləməsidir ki, Allah Subhanahu Wa Taala onları imana müvəffəq etməsi və onun qulluğunda durmasına müvəffəq etməsi və həmçinin də Allahı tanıtmağa onları müvəffəq etməsi və onu dönməyi onları zülmətdən nura çıxartması, hər bir şey onlar üçün asanlaşdırması, çətinlikləri onlardan uzaq etməsi və çətinlikləri onlar üçün asanlaşdırması və onları bütün şərlərdən mühafizə etməsi Allah Subhanahu Wa Taala'nın övliyalarına qarşı, öz dostlarına qarşı xüsusi tərbiyəsidir. Həmçində biz əgər ağıllı insanların, yəni o insanların, o peyğəmbərlərin dualarına, Quran-ı Kərimdə olan dualarına baxsaq, görərik ki, deməli onlar dualarını yəni Rəbb ismi ilə edərdilər və
hətta o, yəni o, o xüsusi tərbiyəni özlərində görmək istəyirdilər. Xas tərbiyəni, xüsusi tərbiyəni özlərində görmək istəyirdilər. Həqiqətən də insanın Rəbb ismi ilə aləmə, Rəbbinə dua etməsinin həqiqətən də qula böyük bir faydaları var. Rəbb olaraq insanın Allaha iman gətirməsi ondan tələb edir ki, insan ibadətdə ibadətdə onu təkləşdirsin və həmçinin də və həmçinin də onun qarşısında yəni zəlil bir formada durmağı ondan tələb edir. İbadətə təkləşdirməsi və həmçinin onun qarşısında zəlil formada durmanı bizdən bu şeyi tələb edir. Allaha Rəbb olaraq iman gətirmək bizdən bu şeyi istəyir. Çünki Allah Subhanahu wa Taala buyurur ki: "Və ana rabbukum fa'budun." Mən sizin Rəbbinizəm, mənə ibadət eləyin. Həmsə başqa ayədə və ya yuhannasu ibudu rabbakum, insanlar Rəbbinizə ibadət eləyin. Ona görə insan ibadətində onu təkləşdirməli, ona heç bir şey şərik qoşmamalı, ortaq qoşmamalı və ibadəti ona məxsus etməli və həmçinin onun qarşısında zəlil bir formada durmalıdır. Baxın, onun alimlər Rəbbi olması o demək deyil ki, o insanları başlı-başına bıraxıb, onlara heç bir əmirlər, heç bir qadağlar qoymayıb. Əksinə, onları yaradıb, onları yoxdan yaradıb ki, itaəti üçün, ibadəti üçün xoşbəxt odur ki, ona itaət edir, ona qulluq eləyir, bədbəxt isə ona ası olur, havasına tabi olur və əgər kim Allahın rububiyyətinə iman gətiribsə, iman gətiribsə, həqiqətən də o, Allahdan Rəbb olaraq razı qalıbsa, o zaman həmin insan Allahın əmirlərindən və qadağalarından razı qalmalıdır. Və Allahın onun üçün qoyduğu o qədərdən razı qalmalıdır. Onun üçün o, yəni verdiyi o şeydən razı qalmalıdır. Və həmçində Allahın ona verdiyi şeydən və ondan götürdüyü şeydən yəni razı qalmalıdır insan. Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki: "Zəqətu əməl iman men radiyə billahi rəbbən və bil İslam dinən və Muhammedin sallallahu əleyhi və səlləm rəsulə." Kim Allahın Rəbb, Muhammedin elçi, İslamın din olduğuna razı olarsa imanı tamına dalmışdır. Ona görə də yəni insanın şahid olması ki, o aləmlər Rəbbi hər bir şeydə təkdir. Yaratmağında, hökmlərində o əgər bir şey ol desə olar, olmadı desə olmaz. Bir şey istədisə olmalıdır, istəmədisə ola bilməz. Və yer üzərində heç bir zərrə də olsa onun izni olmadan hərəkət etmir. Və bütün məxluqat onun nəzarəti altındadır. Və hər bir kəsin qəlbi onun barmaqlarının, iki barmağının arasındadır. İstədiyini azdırır, istədiyini haqqı yönəldir. Ona görə də insan bu şeyləri dərk eləməlidir. İnsan baxanda düşünməlidir ki, həqiqətən də bu şeylərin sahibi Allah Subhanahu wa Taala-dır və həqiqi Rəbb odur. Ona görə də o ibadətdə və buna görə də o ibadətdə təkləşməyə layiqdir. Və ümumən İbn-i Qayyim Rahimullah deməli, buruş mədarid səlikində qəlbin birinci bağlılığı yəni rububiyyət tövhidinə olur, rububiyyət tövhidinə başlayır, onu Rəbb olaraq tanıyır, bilir ki, bəli, o yaradandır və o hökmün sahibidir, onun istəyi olmadan heç bir şey baş vermir və bütün bütün məxluqat onun nəzarəti altındadır və sonra isə insan artıq bunları düşünəndən sonra artıq bunları biləndən sonra artıq insan addımlayır, irəliyir uluhiyyət tövhidinə.
uluhiyet tövhidine. Necə ki Allah Subhanahu ve Teala öz kitabında buna bənzər misalları bizler için çok çekib. Yani rububiyet tövhidini Allah Subhanahu ve Teala yani ondan üz döndürenlere dəlil getirir ve sonra ise onlara bildirir ki siz bunu bilə-bilə bunu yani pozursunuz ve həmçinin de yani mənimlə yanaşı başka bir ilahı yani yanaşı tutursunuz ve beləliklə Allah'a şərik koşursunuz. Allah'a ortak koşursunuz. Bu şimayeler çoxdur. Məsələn, Zuxruf suresinin 87-ci ayəsində Allah Subhanahu ve Teala buyurur ki: "Əleyhin səəltəhum mən xalaqəhum lə yəqulun Allah fəənnə yufəkun." Əgər onlardan özlərinin kimin yaratdığını sorsan, əlbəttə Allah deyərlər. Gör necə haqdan döndərilirlər. Ve həmçində Allah Subhanahu ve Teala başqa bir ayədə buyurur ki: "Qul limənil ardı və mən fiyhə in kuntum tə'ləmun səyəqulunə lillah qul əfələ təzəkkərun." De, eğer bilirsinizsə deyin görüm, yer ve onun üstünde olanlar kimindir? Onlar Allah'ın da deyəcəklər. Bəs düşünüb ibrət almayacaqsınız. Onlar bilirdilər ki, yəni yerin maliki və yerin üzərində olanların xaliqi və Rəbbi hamısı bunların hamısının sahibi Allah Subhanahu ve Taala'dır. Və bu yaratmada onun heç bir şəriki yoxdur, heç bir ortağı yoxdur. Allah Subhanahu ve Taala bu ayələrlə onlara, yəni onların özlərinə dəlil gətirir və bildirir ki, yəni bir növ onlara bildirir ki, bu şeylərdə mənim ortağım olmadığım kimi, deməli ibadətdə də, ilahlıqda da mənim heç bir şərikim, heç bir bənzərim, heç bir ortağım yoxdur. Və sonra isə Rəhman və Rəhim isimləri haqqında, deməli Quran-ı Kərimdə bu isim bir çox yerlərdə gəlir. Məsələn, Allah Subhanahu ve Teala buyurur ki, Taha surəsi 5-ci ayəsində Rəhmanu aləl arşi istəvə. Mərhəmətli Allah ərşi ucaldı. İstəvə, mərhəmətli Allah ərşi ucaldı. Thumma istəvə aləl arşi ar-Rəhman. Və sonrası Allah Subhanahu ve Teala başqa ayədə buyurur ki, sonra da ərşi ucaldı, o mərhəmətli Allahdır. Və yəni həmsində biz Quran-ı Kərimə baxsaq, Quran-ı Kərimdə Rəhim ismi yəni ən çox hallarda yəni qeydli olaraq yəni gəlir və həmçinin də Rəhman ismi ilə və həmçinin də başqa isimlərlə yanaşı gəlir. Qeydli olaraq gəldiyi yerlərdən biri O kənə bil müminin rahimə deməli Allah müminlərə qarşı rəhimlidir. Və həmçinin də Rəhman ismindən gəldiyi yer, məsələn, elə Bəsmələdə və həmçinin də Fatihə surəsində yəni Rəhman və Rəhim adlarının yanaşı gəlməsi və həmçinin də başqa adlarının yanaşı gəlməsi Əl-Əzizir-Rahim, Əl-Qafurur-Rahim, Əl-Bərur-Rahim, Əl-Təvvabur-Rahim. Başqa adlarla da yanaşı gəlir. Və ona görə də bu ismin məkanı, yeri həqiqətən də uzadır. Həqiqətən də bu isimdən Allah Subhanahu ve Teala deməli Allah Subhanahu ve Teala kitabı bu isimlə açıb. Və Allah Subhanahu ve Teala hər bir bəyanın yəni ünvanını bu isimlə qoyub, hər bir şeyin ünvanını bu isimlə qoyub. Və bu ad Quran-ı Kərimdə bir çox yerdə yanaşı gəlib. Yəni bunların hər biri Allah Subhanahu ve Teala'nın rəhmət sifətinə dəlalət eləyir. Bu iki ismin yanaşı gəlməsi deməli, bu vəsfin sübutuna, rəhmət vəsfinin sübutu, həmçində bu rəhmətin
təsirinin ahası olmasıdır. Yəni Rəhman ismi yəni mənası yəni vəsfi onun vəsfi rəhmətdir. Həmçinin də Rəhim ismi isə yəni qullarına rəhm edəndir. Qullarına rəhm edən. Necə ki Allah Subhanahu wa Taala buyurur ki: "Və kənə bil mümininə və kənə bil mümininə rəhimə." Allah müminlərə qarşı rəhimlidir. Və həmçinin Allah Subhanahu wa Taala başqa bir ayədə buyurur ki: "İnnehu bihim raufur rahim." Həqiqətən də o rauf və rəhimdir. Biz baxsaq, görərik ki, Quran-ı Kərimdə yəni qullarına qarşı rəhmandır, möminlərə qarşı rəhmandır deyərək, yəni ayələr Quran-ı Kərimdə keçmir. Hamısı keçəndə, yəni Ər-Rahimu li-ibadihi, yəni qullarına qarşı rəhm eləyən ən çox keçən, yəni qullara qarşı nədir, hansı isimdir? Rəhim ismidir. Yəni, həqiqətən də bu isimdə, bu iki isimdə Allahın yəni kamil rəhmətinin dəlaləti vardır və həmçinin də Allahın yəni və bu yəni bu sifətlərin Allaha aid olmasının sübutu vardır və həmçinin də dedik ki və həmçinin də bu ad onun rəhmətinin və rəhimli olmasının genişliyinə dəlildir. Ona görə də yerdə və göydə yəni baş verən hər bir şey xeyirli şeylər, faydalı şeylər onun rəhmətindəndir. İnsanların üzərindən kədərin, sıxıntının aradan qalxması bu da onun rəhmətinin təsirlərindən və həmçinin də bütün yaxşılıqları gətirən o, bütün pis işləri insandan dəf eləyən, uzaq eləyən odur. Həqiqətən də o, rəhm edənlərin ən rəhmlisidir. Və onun rəhməti qəzəbini üstələmiş və qəzəbini ötmüşdür. Və onun rəhməti məxluqatında, yəni elə bir formada izhar olub ki, bunu heç kəs inkar edə bilməz. Və yerlər və göylər və yer və onun arası yəni onun rəhməti ilə dolub. Qəlblər də hətta yəni bu rəhmət ilə dolub. Məsələn, hətta heyvanlara belə baxsaq, yəni övladlarına qarşı heç bir fayda güdməyən və yaxud da övladlarına yaxşı baxmasa, yəni onlara qarşı heç bir yəni cəza görməyən heyvanlar belə öz övladlarına, yəni şəfqətlidirlər və öz övladlarına yemək verirlər, onları çizdirirlər və həmçində onları öz yanına daşıyırlar və s. və ilaxır. Və bu da onu göstərir ki, həqiqətən də Allah Subhanahu wa Taala'nın rəhmətidir ki, o hər bir şeyi əhatə eləyib və həmçində onun rəhməti onun əmrlərində, şəriətində qoyulub və bunu həqiqi bəsirət sahibləri bunu müşahidə eləyə bilirlər, bunun təsirini görə bilirlər. Ağıllı insanlar bunu etiraf eləyir və Allahın şəriəti yəni nurdur, bir rəhmətdir və bir hidayətdir və həmçinin də Allah Subhanahu wa Taala'nın şəriəti onun rəhməti üzərində qurulmuşdur. Və Allah Subhanahu wa Taala bizə asanlıqlar qoyub, yüngül şeylər qoyub və çətin şeyləri, məşəqqətləri bizdən uzaq eləyib. Bu da təbii ki, onun rəhmətinin genişliyinə və ən böyük dəlillərdən biridir. Ən böyük dəlillərdən biridir və həmçində onun qadağalarında da rəhmət var. Yəni, çünki bununla insanlar, qullar dinlərini qorumuş olur. Ağıllarını, irzlərini, namuslarını, bədənlərini, əxlaqlarını, mallarını və şərlərdən və zərərlərdən qorunmuş olurlar. Şərlərdən və zərərlərdən insanlar qorunmuş olurlar. Və
Qiyamət günü isə Allah Subhanahu wa Taala rəhmətini yəni möminlərə və peyğəmbərlərinə, peyğəmbərləri üçün bunu xüsusləşdirəcək. Yəni bunları heç bir dil yəni təbir edə bilməz. Heç bir dil bunun barədə danışa bilməz və heç bir ağıl da bunu təsəvvürünə gətirə bilməz. Yəni bu da yəni dəlillərdən biri Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi. Necə ki Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki: "İnnə lillahi mi'atə rəhmə enzələ minhə rəhmətən vahidə beynəl cinnə vəl ins vəl bəhəyin vəl həvam. Fəbihə yətəətəfun və bihə yətərəhəmun və bihə təətifu əl-vəhşu alə vələdihə. Və əkhərə Allahu 99 rəhmətən yərhəmu bihə əbədəhu yəvmən qiyamə." Və Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətən Allahın 100 rəhməti vardır. Onlardan bir rəhməti insanlar, cinlər, heyvanlar və böcəklər arasına indirmişdir. Onlardan bir rəhməti insanlar, cinlər, heyvanlar və böcəklər arasına indirib. Bu səbəblə bir-birinə acıyar və bu səbəblə bir-birinə rəhm edərlər. Vəhşi balasına bu səbəblə mərhəmət edər. Allah 99 rəhmətini geriyə buraxmışdır. Onlarla qiyamət günündə qullarına rəhm edəcəkdir. Yəni, bu elə bir rəhmdir ki, yəni bunu heç bir dinlə demək mümkün deyil, ağla gətirmək mümkün deyil. Və həmçinin də Allah Subhanahu wa Taala rəhm edənlərin ən rəhimlisidir. Və Allahın rəhməti yəni hər bir şeyi əhatə eləyir və o qullarına qarşı rəhimlidir. O necə ki Allah Subhanahu wa Taala Ərəb surəsinin 156-cı ayəsində buyurur ki: "Və rəhməti vəsiət kullə şey, fəsəktubuha lillezina yettəqun və yutuna zəkatə vəllezina hum biayatina yu'minun." Mərhəmətim isə hər şeyi əhatə edir. Mən onu Allahdan qorxan, zəkat verən və ayələrimizə iman gətirənlər üçün yazacağam. Ona görə də Allah Subhanahu wa Taala rəhm edənə rəhimlisidir. Və Allah ona iman gətirən qullarına rəhm eləyir və Allahın rəhməti onları əhatə eləyib. Və qulun nə qədər itaəti güclənərsə, bir o qədər Rəbbi olan yaxınlığı artar. Rəbbi olan yaxınlığı artar və beləliklə onun Allahın rəhmətindən bir payı olar. Artıq Allahın rəhmətindən onun bir nəsibi olmuş olar. Necə ki Allah Subhanahu wa Taala buyurur: "Və hədə kitabun enzəlnahu mübarakun fəttəbi'uhu vəttəqu ləalləkum turhamun." Necə ki Allah Subhanahu wa Taala buyurur ki, bu bizim nazil etdiyimiz mübarək bir kitabdır. Ona tabi olun və Allahdan qorxun ki, bəlkə sizə rəhm olunur. Əmsin, başqa bir ayda Allah Azza ve Celle buyurur ki: "Və əqimus salatə və ətus zəkatə və əti'ur rəsulə ləalləkum turhamun." Namaz qılın, zəkat verin və Peyğəmbərə itaət edin, ola bilsin ki, sizə rəhm olunsun. Bəlkə sizə rəhm olunma. Əmsin, Allah Subhanahu wa Taala başqa ayda buyurur ki: "İnnə rəhmətəllaha qaribun minəl mühsinin." Həqiqətən Allahın mərhəməti yaxşılıq edənlərə yaxındır. Və bunu kimi ayələr çoxdur. Allah Subhanahu wa Taala qullarından da belə qullarının bir-birlərinə qarşı olan o rəhmətindən belə onun rəhməti daha üstündür. Çünki o rəhmədənlərin ən rəhimlisidir. Rəhmədənlərin ən rəhimlisidir. Hətta baxın, Sahihində Buxari Müslimdə keçən hədisdə deməli, hədisdə kəsir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına deməli bir qrup əsir gəlir, onların içərilərində bir qadın uşağını axtarırdı və əsirlərin içindən bir uşaq tapanda onu götürüb bağrına basır və onu əmizdirir. Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir, buyurur ki: "Ətərəvna həzihil mar'a tarihətən vələdəhə finnər. Qulna la vallahi və hiya taqdiru ala an la
تطرحه. فقال رسول الله صلى الله عليه وسلم لله أرحم بعباده من هذه بولدها. Subhanallah, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, bu kadın uşağını orada aktarma. Yani azıcık onu götürür, oradan bir uşaq tapır ve onu bağrına basır, onu əmizdirir. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, bu kadın uşağını orada aktarma. Biz dedik, yox. Allah'a and olsun ki, gücü çatdığı kadar onu orada atmaz. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, Allah qullarına bu kadının övladına olan şefkətindən daha mərhəmətlidir. Allah qullarına qarşı bu qadının övladına qarşı etdiyi şəfqətdən daha mərhəmətlidir. Və bu onu göstərir ki, qullar nə qədər bir-birlərinə rəhm eləsələr də belə, nə qədər bir-birlərinə şəfqətli olsalar da belə, rəhimlərin ən rəhimlisinin mərhəmətinə çata bilməz. Heç vaxta çata bilməz. Çünki o, Ərhəmin rahimindir. Rəhm edənlərin ən rəhimlisidir. Və ona görə biz görürük ki, ana öz övladına qarşı şəfqətli olur. Və həmçinin ata öz övladına qarşı şəfqətli olur. Ona mərhəmət göstərir. Lakin bu, Allah Subhanahu wa Taala'nın mərhəməti ilə yanaşı dura bilməz. Çünki biz deyirik ki, bunlar hamısı Allah Subhanahu wa Taala'nın mərhəməti onun özünə xasdır, onun özünə məxsusdur. Və həmçində o rəhm edənlərin ən rəhmlisidir. Hətta insanların bütün rəhmətləri, bütün şəfqətləri, bütün məxluqatın şəfqəti, bütün məxluqatın rəhmətini bir ay yıxsaq, cəm eləsək, bütün kainatın rəhmətini Allah Subhanahu wa Taala'nın Ərhəmin rahiminin rəhmətini çata bilməz. Ona görə də insan bilməlidir ki, rəhmət Allaha güvənəndə iki növdür. Birinci ümumi rəhmət, bu rəhmət ki, Allah Subhanahu wa Taala bu rəhməti öz kitabında elmdən yanaşı gətirir. Necə ki, Allah Subhanahu wa Taala buyurur ki, Rabbana vəsi'atə kulli şeyin rəhmətən və ilmə. Ey Rəbbimiz, sən mərhəmətin və elminlə hər şeyi əhatə edirsən. Və ona görə də təbii ki, bu rəhmət bütün məxluqatı şamil eləyir, hətta kafirlər. Yəni bu, təbii ki, bu rəhmət cəsədi, bədəni, dünyavi, təam, şərab, libas, məskən və s. və ləxir bu Allahın onlara olan bir rəhmətindəndir. Amma xüsus rəhməti isə ona yalnız və yalnız mömin qulları üçün məxsuslaşdırıb. Və o rəhmət ki, imani, dini və həmçində dünyavi, uxravi və həmçində itayətə müvəffəq olunma rəhmətidir. Və bütün xeyirləri onlar üçün asanlaşdırma rəhmətidir. Onları iman üzərində, hidayət üzərində, sırat-ı müstəqim üzərində sabit etmə rəhmətidir. Onların sonda cənnətə girmə və cəhənnəmdən qurtarma rəhmətidir. Və sonra isə Əl-Həyvəl-Qayyum adı və bu ad Quran-ı Kərimdə üç yerdə yanaşı gəlib. Birincisi ayət-i kürsüdə, necə ki Allah Subhanahu wa Taala buyurur ki, Allahu la ilahe illa huvel hayyul qayyum. Və sonra isə Əl-İmran surəsinin əvvəlində Əlif Lam Mim, Allahu la ilahe illa huvel hayyul qayyum. Və sonra isə üçüncü isə Taha surəsində Allah Subhanahu wa Taala buyurur ki, ve anatil vucuhu lil hayyul qayyum. Allah Subhanahu wa Taala buyurur ki, o gün üzlər hayy ve qayyum olanın qarşısında zəlil bir görkəm alacaq. Bundan əvvəlki ayələrdə Allah Subhanahu wa Taala buyururdu ki, Allah ondan başqa ibadətə layiq olan heç bir məbud yoxdur. O həydir və qayyumdur. Allah Subhanahu wa Taala'nın Əl-Həy ismi həyat sifətinin sübutudur. O həyat ki, kamil bir həyat,
əvvəl və son olmayan əbədilik və heç bir fəna ona daxil olmur və heç bir o həyat yolunda heç bir naqis, eyb yoxdur. Allah Subhanahu wa Taala bundan yəni ucadır. Onun həy olması bildirir ki, o elmlidir, eşidəndir, görəndir, qüdrətlidir. İradəsi var, rəhməti və və həmsinin də bu kimi yəni sifətlər onun yəni kamil sifətlərindəndir. Ona görə də insan bu şeyləri bildikdə artıq bilməlidir ki, onu ibadətə, rükü edilməyə, səcdə edilməyə haqlı olan odur. Zəki Allah Subhanahu wa Taala buyurur ki, "Və təvəkkül aləl-hayyilləzi lə yəmut." Ölməyən və əbədi olana təvəkkül elə. Amma o diri ki ölür, o meyit ki diri deyil, həmçinin də o meyit ki o yəni ölmüş ki əslən diri deyil, necə bunlar ibadətə layiq ola bilərlər? Necə bunlar ibadətdə haqlı ola bilərlər? Amma ibadətə haqlı olan isə, ibadətə tək layiq olan isə, aləmlərin Rəbbi olan, Əl-Həyy olan Allah Subhanahu wa Taala'dır ki, o diridir və ölmür. Həmçinin Allah Subhanahu wa Taala başqa ayədə buyurur ki, "Huvəl-Həyy lə iləhə illə huvə fəd'uhu muxlisinə ləhuddin, əlhamdülillahə rabbil aləmin." Allaha dini yalnız ona məxsus edərək dua edin. Aləmlər Rəbbi olan Allah'a həmd olsun. Həmçinin də Peyğəmbər sallallahu əleyhi və səlləm dualarından "Allahumma ləkə əsləmt və bikə əmənt və aləykə təvəkkəlt və iləykə ənəbt və bikə xasəmt. Allahumma inə əuzu bi izzətikə lə iləhə illə əntə ən tudilləni. Əntəl həyyü الْحَيُّ الَّذِي لَا يَمُوتُ وَالْجِنُّ وَالْإِنْسُ يَمُوتُونَ. Allahım, sənə təslim oldum, sənə iman gətirdim, sənə təvəkkül etdim, sənə qayıtdım. İnsanlarla sənin adını tutub mübahisə edirəm. Allahım, zəlalətə düşməkdən sənin izzətinə sığınıram. Səndən başqa ibadətə layiq olan məbud yoxdur. Sən ölməyən əbədisən. Cinlər və insanlar isə öləndir. Və Allah Subhanahu wa Taala qayyum ismi isə deməli qayyumluq sifətinin isbatıdır və və həmçində qayyumluq yəni Allah Subhanahu wa Taala bütün hər bir şeyi yəni tutandır və hər bir şeyin qayyumudur və bütün məxluqatı hər bir şeyi çatdıran odur və deməli, bu isim özündə iki şeyə dəlalət eləyir. Özündə iki şeyə dəlalət eləyir. Deməli, birincisi Allahın zənginliyini bildirir. Kamil zənginliyini bildirir. Və onun heç bir kəsə ehtiyacı yoxdur. Və məxluqatı ehtiyacı yoxdur. Necə ki, Allah Subhanahu wa Taala buyurur ki, "Yuhannas, əntumul fuqara ilallah, vallahu vəl-ğaniyyul hamid." Ey insanlar, sizlər hamınız Allaha möhtaçsınız, Allah zəngindir, tərifə layiqdir. Həmçinin qüdsi hədisdə keçir ki, "İnnəkum lən təbluğu darri fətədurruni və lən təbluğu nəf'i fətənfə'uni." Siz zərərimə qalib gəlib mənə zərər verə bilməzsiniz, siz xeyrimə qalib gəlib mənə xeyr verə bilməzsiniz. Və Allahın bu zənginliyi, yəni qullarından olan bu zənginliyi, qulları üzərindəki bu zənginliyi zatı zənginlikdir. Və zatı zənginlikdir və onun qullarından heç kəsə ehtiyacı yoxdur. Bütün vəzihlərindən heç kəsə ehtiyacı yoxdur. Və ikinci qəyyum isminin qəyyumiyyət sifətinin bizlərə bildirdiyi iki şey çatdırdığı ikincisi isə
onun qüdrətində kamil olması, məxluqatı üzərində qüdrətinin kamil olması, kamil qüdrət sahibi olması və onu göstərir ki, o Allah Subhanahu wa Taala öz qüdrəti ilə və gücü ilə onları saxlayır, onları idarə eləyir, onları ayaqda saxlayır. Və bütün məxluqat hamısı ona ehtiyacdır və həmsinin də bir göz qırpımı ondan heç nə qaçmır. Və həmsinin də ərş, kürsü, göylər, yer, dağlar, daşlar, insanlar, heyvanlar hamısı yəni bir göz qırpımı da olsa belə ondan yəni gizlin qala bilməz. Həmsinin də onlar hamısı Allaha möhtacdırlar. Necə ki Allah Subhanahu wa Taala buyurur ki: "İnna Allaha yumsiku s-samawati wal-arda an tazula wa la in zalata in amsakahuma min ahadin ba'dihi innahu kana haliman ghafura." Həqiqətən Allah göyləri və yeri tərpənməsinlər deyə tutub saxlayır. Əgər tərpənsələr, ondan başqa onları heç kəs tutub saxlaya bilməz. Həqiqətən də o həlimlidir və bağışlayandır. Həmçinin Allah Subhanahu wa Taala başqa ayədə buyurur ki: "O min ayatihi an taquma as-sama'u wal-ardu bi amrihi." Göyün və yerin onun əmri ilə öz yerlərində sabit qalması da onun dəlillərindəndir. Əl-Hay deməli zatı sifətləri özündə cəm eləyən bir addır. Zatı sifətləri və qayyum isə feili sifətləri özündə cəm eləyən bir addır. Zatı sifətlərə məsələn eşitmək, görmək, əl, elm sifətləri və s. Bunlar hamısı qayıdır Hay isminə. Amma feili sifətləri isə yaratmaq, ruzi vermək, öldürmək, diriltmək və s. Bunlar da qayıdır, qayyum isimdən qayıdır. Çünki deməli yəni onun qayyumluğunun dəlalətindəndir ki, o yaradır, ruzi verir, öldürür, dirildir və beləliklə biz yəni burada bir şeyin şahidi olduq ki, yəni bir çox atlar bu iki ismə qayıdır. Ona görə də bəzi elm əhli biz keçən dərslərdə də demişdik ki, bu dərsin əvvəlində də Allah ismindən danışanda dedik ki, yəni bunlar əzəmətli atlardan biridir ki, dua edilsə cavab verirlər, istədildikdə istənilən şey verirlər. Əl-Hayy və Qayyum ismi. Və həmçinin də bir çox hədislərdə bu iki dənə isim keçir və keçən hədislərdə də deməli bu adın, bu iki adın əzəmətli ad olduğu bildirilir. Bu duada Ya Hayyu Ya Qayyum bi rahmetika estağith mərhəmətin ey Hayy və Qayyum olan deməli ey Hayy və Qayyum olan mərhəmətinlə kömək diləyirəm. Deməli insanın yəni çətinlik vaxtında o dərdli vaxtında və onun başına hər hansı bir müsibət gəldikdə bu dua ilə Allaha dua etməsinin həqiqətən də yəni böyük təsirləri var. Həqiqətən də bu dua yəni münasib bir duadır, yerində edilmiş bir duadır. Həqiqətən də həyat sifəti bütün kamillik sifətlərini ehtiva eləyir və bütün kamillik sifətlərini tələb eləyir və həmçində qayyumluq sifəti isə bütün feili sifətləri özündə ehtiva eləyir. Ona görə də dedik ki, bu adlar o adlardandır ki, əzəmətli adlardandır ki, yəni bu adla dua edilsə cavab verirlər, istənildikdə istənilən şey verirlər. Kamil həyat odur ki, yəni bütün ağrılara, bütün hər bir şeyə qarşı gəlir. Ona görə də biz deyirik ki, niyə görə cənnət əhlinin həyatı yəni kamilləşib? Çünki orada heç bir kədər, üzüntü,
ağrı, çətinlik, bu kimi şeyler heç bir şey yoxdur. Bunlardan heç birisi yoxdur. Və həyatın yəni naqışlığı o feillərlə naqışlaşır. Feillərin təsirinə görə naqışlaşır. Və beləliklə də o və həmsində qəyyumluq naqışlaşır. Və həmsində qəyyumluğun kamilliyi həyatın kamilliyindəndir. Və sonda Allah Subhanahu Taala istəyir ki, bizə istifadəndən qullarından eləsin. Subhanakallahumma bihamdika ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu